Quba rayonundakı ixtisaslaşdırılmış olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbi indi Vətən Müharibəsi qəhrəmanı Şahin Allahyarovun adını daşıyacaq. Bu münasibətlə rayonun Nizami adına istirahət parkında təşkil edilən tədbirdə rayon icra hakimiyyətinin, təhsil şöbəsinin əməkdaşları, şəhid valideynləri, qazilər, pedagoglar və məktəblər iştirak edirdi. Məktəbə Vətən Müharibəsi qəhrəmanının adının verilməsi ilə bağlı keçirilən tədbir ilk olaraq dövlət himninin səsləndirilməsi ilə açıq elan olundu. Daha sonra torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Bir dəqiqəlik sükutdan sonra söz tədbir iştirakçılarına verildi. Çıxışlarda vurğulandı ki, indi şəhid Vətən Müharibəsi qəhrəmanının adını daşıyacaq olan ixtisaslaşdırılmış olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbi beynəlxalq yarışlarda yüksək nəticələr göstərib. Amma Vətən Müharibəsi qəhrəmanının adının bu məktəbə verilməsi məktəbin pedaqoji və şagird kollektivinin üzərinə qürur verici bir məsuliyyət də qoyur. Tədbirin rəsmi hissəsinin sonunda şəhid qəhrəmanın adının da həkk olunduğu, məktəbin adının yazılı olduğu lövhənin açılışı olub. Tədbir məktəblərin iştirakı ilə ədəbi bədii kompozisiya ilə davam edib. Bu bizim üçün çox böyük qürur hissidir. Çünki məktəbimiz təkcə rayon, respublika səviyyəsində yox, hətta beynəlxalq səviyyədə tanınan məktəbdir və Vətən Müharibəsi qəhrəmanının adı daşımaq özü başqa bir məsuliyyətdir, başqa bir fərəh hissidir və bizim qabağımızda artıq başqa cür məqsədlər qoyur. Bir şəhid anası kimi həm qürurlanıram, həm fəxirləyirəm, həm kədərlənirəm. Kədərimdən çox daha da qürurlanıram ki, bugün bizim Ali Baş Komandanımız, Prezidentimiz şəhidlərinə belə qiymət verir. Mənim şahid balamı, qəhrəman balamı bu cür qiymətləndirdilər. Bu məktəbə də müvəffəqiyyətlər arzulayıram. Uğurlarımız balamın qəhrəmanlığı kimi həqiqətən də bütün dünyaya səs salsın. Tədbirin sonunda şəhid Vətən Müharibəsi qəhrəmanı haqqında video çarx nümayiş olunub. Xanım Xatun, Vilayət Əkbər, Akif Şıxkərimli, Yenilik Gündəlik bilgi paylaşımı üçün.